Gözəl insanlar, hər birinizə sülh, əmin-amanlıq arzulayıram. Rəbbimiz ömrünüzü faydalı yaşayanlardan eləsin. Dostlar, bu gün İncil və ya İncillər haqqında danışmaq istəyirəm. Çünki özlərinə elm tələbəsi deyənlər, adlandıranlar, ilahiyatçı deyən qardaşlarımız, bacılarımız bu haqqda söhbət açmırlar. Düzdür, başa düşürəm. Çünki bu biraz spesifik bir sahədir. Dindarlarımız öz kitablarını bilmədikləri halda başqa dinlərin kitablarını necə biləcəklər? Amma buna da heç kim haqq qazandıra bilməz. Çünki indi danışacağım məsələ elə birbaşa Quranda bildirilən mövzunun düzgün anlaşılmasına bizə köməkli edəcək. Dəyərli insanlar, bu məsələ Quranda bəhs edilən İncil ilə əlaqəlidir. Yəni Burada baxın, belə bir ifadə işlədirlər, İncil. Mən sizə göstərəm, ancaq bu günlərim bu İncil Bibliya sayılmır. Yevangeliya dedikləri, müjdə dedikləri İncil anlayışı budur. Əslində xristianların özlərinin müqəddəs kitab olaraq qəbul elədikləri əsas kitab budur. Baxın, üstünə də yazılır müqəddəs kitab. Ancaq burdakı məsələ nə ilə bağlı? On deyim Bu müqəddəs kitab lüğətdə də yazıldığı kimi iki yerə bölünür. Buna əhdiyətiq deyirlər, bir də əhdicədid. Əhdicədid dedikləri baxın budur yenisi. Əhdiyətiq dedikləri də burada hər ikisi var. Baxın bunu özünə adlandırırlar Bibliya. Bibliya dediyimiz İncil demək deyil. Bibliya dediyimiz Tövrat demək deyil. Onlara görə bu əhdiyətiq və əhdicədiddir. Baxın mən səyinə göstərim. Çünki bu çox əslində önəmli bir məsələdir. Sadəcə olaraq təəssüflər olsun ki, bizim insanlarımız bunun doğru bilmədiklərindən görə və ya da doğru təqdim edilmədiyinə görə yanlış anlaşılma anlaşılmalara gətirib çıxaran bir məsələ olur. Baxın dostlar, bu kitabın bu hissəsi, bu qalın hissəsi ətikdir, ətikdir. Yəni Yahudilərin Tanaq dedikləri bir kitabdır. Bu hissəsi isə Əhdicədiddir. Yəni bu hissəsi baxın bu kitabda. Əhdicədid deyirlər budur, İncil. Bu kitabın özü də içində 27 kitaptan ibarətdir. İçindəki 4 dənəsi, sayılır, Matta'nın İncili, Markın İncili, Luka'nın İncili, bir də Yuhan'ın İncili. Amma əslində diqqətlə baxanda isə bundan sonra başlayır elçilərin və ya da həvarilərin işləri. Sonra məktublar başlayır. Pavlusun və ya da Pavelin qorntlərə məktubları var, romallara məktubları var. Ən axırdakı bölümdə vəh dilən bölümdən bitir. Məfumatdan və xurafatdan bezmisinizsə, Elşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. Bu tanaq dilən hissə isə 3 kitabdan ibarətdir. Birinci hissəsi müsəlmanların Vərat dediyi, yəni Yahudilərin isə Tora dedikləri ən müqəddəs kitabdır. 5 kitabdan ibarətdir. Ondan sonra Nəviyim gəlir, ondan sonra Ketuvim gəlir. Baxın, bunların birlikdə bir-birinə nə deyirlər? Bibliya deyirlər. İndi maraqlı tərəfləri nədir? Əslində mənim danışacağım məsələ nə idi? Bu bir giriş idi. Düzdür, biraz geniş mövzudur, ancaq geniş olmasından baxmayaraq çalışacağam ki, bunu anlaşla bilər bir formada sizə təqdim edim ki biz sabahlar misionerlərin təqdim elədikləri yanlışlardan və yaxud da onların dedikləri məsələlərdən xəbərsiz olmayaraq. Baxın, Quranda əslində bir İncildən bəhs edilir, amma Xristian dünyasının əlində müxtəlif İncillər var, dediyim kimi adlarını çətdiyim İncillər. Bəs niyə İncillər? Bəs İncil Niyə yazırlar? Baxın, İncillərdirsə, niyə İncil yazırlar? Müqəddəs adlandırdıqları kitabın üstünə niyə, məsələn, dörd İncildirsə burdakı dördüncülü qeyd elleyərək cəm şəklində İncillər yazmırlar. Dostlar, deməli Quranda İncil sözü düz 12 yerdə qeyd olunur. İncildən bəhs edilən ayələrə bir-bir nəzər yetirəndə, baxanda görürük ki, İncilin Allah tərəfindən İsa peyğəmbərə verildiyini, ona öyrədildiyini şahid oluruq, oxuyuruq, öyrənirik. Məsələn, bununla bağlı Quran-Kərimin Ali İmran surəsinin 48-ci ayəsinə, Maida surəsinin 66-cı, 68-ci ayələrinə, bundan başqa 57-ci surə olan Hədis surəsinin 27-ci ayələrinə baxmaq kifayət edir. Baxuram amma mən sizə bir şey deyim. Quranın 5-ci surəsi olan Maida surəsinin 46-cı ayəsini oxuyanda İncilin İsrail oğullarına göndərilən Tövratdan olanı, yəni Toranı təsdiq elədiyinə şahid oluruq. İsa peyğəmbərin özündən sonra gələcəyi rəsulu, elçini müjdələdiyini də Qurandan öyrənirik. Bununla bağlı da məsələn Saf surəsinin 61-ci surənin 6-cı ayəsindən baxanda görə bilərik. Bundan başqa yenə 7-ci surə olan Ərəf surəsinin 157-ci ayələrinə oxuyanda bunu görə bilərik. Buna şahid oluruq. Hamda həmin ailələrdən də öyrənirik ki, İncil Allah tərəfindən İsa peyğəmbərə göndərilən kitabdır. İsa peyğəmbər tərəfindən İsrail övladlarına çatdırılan ilahi instruksiyadır. Maraqlı tərəfi odur ki, bu ilahi instruksiyadan Quranda heç vaxt cəm halda yox, yəni İncillər halında yox, ancaq və ancaq tək halda bəhs edilib hər bir dəfəsində. Yəni İncillər sözlə razı gələ bilməsiniz ancaq və ancaq İncil kimi qeyd edildiyini şahid oluruq. Lakin əlimizdəki Bibliyanın Əhd-i Cədid hissəsindən baxanda görürük ki, burada Mattanın İncili ya da Mattaya görə İncil olaraq yazıldığına şahid oluruq. Baxın, mən istəyirsiniz, burada əlimizdəki İncilə baxım. Burada məsələn bu ilk tərcümədir, həm də Kiril hərfləri ilə çıxıb. Burdakı yazılanda baxın, Mattanın müjdəsi deyə yazılıb. Mattanın müjdəsi İndi görün bu son çıxan kitabda burada necə yazıbdılar. Onu da mən sizə göstərəcəm. Burada belə bir yazıbdılar: Matdanın nəql elədiyi müjdə, Matdanın nəql elədiyi müjdə. Bunlardan başqa digərləri də Markın İncili, Luka'nın İncili, sonra Yuhananın İncili idi. Yəni bildiyimiz 4 İncil. Bir az əvvəl girişdə qeyd elədiyimi sadəcə təkrar edirəm ki, bunları düzgün anlayaq. Quranda isə bir daha deyirəm, təkcə cəmi cümlətənə 1-ci ildən bəhs edilir. Hətta Quran ayələrinə bütün halda baxanda İsa da daxil olmaqla bütün peyğəmbərlərin teosentrik, yəni tanrının mərkəzli yanaşma nümayiş etdirdiklərini şahid olur və öyrənirik ki, bilirik ki, bütün peyğəmbərlər eyni yolu, eyni töfüdü, eyni tək tanrıcılığı bəşərə çatdırıblar. Bugünkü xristianlığın memarı isə yəhudiliyin arasından çıxan bizim Pavel kimi dediyimiz əslində olan Pavlusdur. Qeyd edilən Pavel. Pavelin formalaştırdığı din İsanı Tanrının oğlu, sonra xilasçı, qurtarıcı Məsih kimi Kristoloji ünvanlarla təqdim edir. Baxın dostlar, xristianlar Bibliyanın Yeni Əhd, yəni Novizavet, yəni Əhd-i Cədid adlandırdıqları ilk hissəsinin, yəni dördincili, ənənəvi olaraq Matta, Mark, Luka, Yuhan adlandırılan İncilləri kanonik, yəni səhih, düzgün, doğru İncillər olaraq qəbul edirlər. Və bunların üçü nə isə sinoptik İncillər deyirlər. Bu indi mövzüyə girməyəcəm, çünki mövzu bununla bağlı deyil. Kilçənin iddiasına görə bu incillər İsa dövründə yaşayan həvarilər, Matdadı, Yuhan adı, sonra onların tələbələri olan Markdı, Lukadı və onlar tərəfindən müqəddəs ruh vasitəsilə, müqəddəs ruhun ilhamı ilə yazdırılıb və bunu qəbul elirlər, buna inanırlar, bunu təsdiq edirlər. Əksini isə ə, fərqli bir şəkildə ə, İncar dililər, hətta onları aforoz eləyirlər, fərqli olanları. İndi gəlin mövzumuzla əlaqəli olan əsas sualı birlikdə soruşaq. Baxın dostlar, Xristiyan dünyasının ənənəvi dörd İncili Quranda bəhs edilən prinsipləri əvəzleyirmi? Həmin o Quranda bildirilən əsaslara uyğundurmu? Quranda bildirlər İncil anlayışı ilə oxşardırmı? Baxın Quran İsa peyğəmbərə verilən İncildən bəhs elədiyi halda yeni əhd kitabındakı 4 İncili mi nəzərdə tutur, yoxsa Quranın dediyi başqa bir İncildirmi? Dostlar, maraqlıdır ki, Quranda İncildən bəhs edilən bütün ayələrdə İncildən cəm şəklində deyil, bir tək şəkildə bəhs olunur. Tək formasında bəhs olunur. Yəni İncillərdən yox, tək bir İncildən bəhs edilir. Halbuki Xristiyan dünyasında ilkin dövrlərdən etibarən 4 İncil etibarlı, yəni səhih, kanonik hesab edilib, bu günlərimdə bu anlayış, təfəkkür, inam davam etdirilir. Dostlar, baxın, bu dörd İncili Qurandakı surələrlə müqayisə etmək ya da Tövratın müxtəlif fəsilləri kimi düşünmək doğru deyil. Çünki İncillər eyni mesaja, hadisəyə Müxtəlif prizmalardan, fərqli pəncərələrdən, fərqli bucaq altından yanaşan, baxan fərqli müəlliflərin ərsəyə gətirdikləri yazılardı. Ərsəyə gətirdirdirləri kitabçıqlardı. Məsələn, sizə bir təqvimlə qeyd edeyim, miladi təqvimin ilk dövrlərinə nəzər salsaq, 1 incil deyil, məsələn 30-40 incildən bəhs edildiyinə şahid oluruq. Məsələn, İsa peyğəmbərin yaşadığı dövrdən sonrakı 150 il ərzində heç vaxt tecrədə İncillərin 4 İncildən ibarət olduğuna rast gəlmirik. Bunların Matta, Mark, Luka, Yuhan İncili adlandırılmasına əlaqəli heç bir məlumat, heç bir informasiya, heç bir sübut, heç bir dəlil yoxdur. İlk dəfə kilsə ataları var onlarda, bu da 8-ci əsra qədər olan bir mərhələdir. İnşallah bir dəfə Xristianlıqla bağlı danışanda kilsə atalarının kimlər olduğunu qeyd edəyərəm. Əslində bu məsələ ilə bağlı ilk dəfə məsələn kilisə atalarından olan şəhid onlara deyirlər Justinius. Məsələn başqa adı ilə əzabkeş Justin deyirlər. Onda ölümü və yaxud da öldürülməsi 165-ci ilindədir. Həmin onun tərəfindən 2-ci əsrin ortalarında həvarilərin xatirəsi kimi bəzi yazılara istinad edilir. Həvarilərin xatirələri yazılır, baxın. Amma burada nə Matta İncilindən Nə də digərlərindən, Markdan, Yohanna, İncillərindən və s.lərindən bəsd edilmir. Həmin dövrdə də müəlliflər İncil ifadəsini işlədərkən yazılı hansısa bir mətnin nəzərdə tutub-tutmadıkları dəqiq bilinmir. 2-ci əsrin 2-ci yarısından əvvəl də bir çox xristian müəllif tərəfindən qeyd edilən İncil ifadəsi həmin vaxtlar xristian dünyasında yazılı hansısa mətn mənasını daşımırdı. Daha çox elə belə şifahi vəz möcizə, xutbə, daha çox e, bu anlamda işlədilən, başa düşülən bir Allahi şey idi. Bir yanaşma idi, bir inanc idi. Həmin dövrlərdə məsələn, daha doğrusu e, İsa peyğəmbərdən sonrakı qəbul edilən 50-ci illərdə xristianlığın bu gün bilinən ən qədim mətnlərindən yazan Tarsuslu Pavel, bir az əvvəl də adını çəkdikimiz həmin o Pavlusun da İncil ifadəsini işlədərkən bundan yazılı mətni nəzərdə tutmadığı məlum olur. Aydın olur. Pavel İncil deyəndə Məsihin çarmıxda bəşəriyəti əsas günahdan xilas ediyən ölümünə, bir də dirilib, göyə yüksəlməsinə, yüksəlməsi ilə əlaqəli yaxşı xəbəri, yəni müjdəni nəzərdə tuturdu. Yəni həmin o Pavlos, Pavel İncil ifadəsində insanlara çatdırılacaq Məsihlə əlaqəli xəbər olaraq qəbul eləyirdi və bu cürə də təqdim eləyirdi. Yəni bu cür başa düşürdü. Hətta 1-ci əsrin axırlarında, bir də 2-ci əsrin 1-ci yarısında Romalı Klemes var, sonra Antakyalı Ignatius var, Pseudo və ya hələ Barnabas deyə bizim bildiyimiz var. Sonra Polycapos var və ya da 12 həvari doktrinası didaxə deyirlər onlara bəzən. Adlandırılan mətnin Məhcül müəllifi kimi erkən dövr kilsə ataları da İncil deyiləndə həmin yazılı mətnləri nəzərdə tutmayıblardılar. Onlara görə də İncil Məsihin çarmıxına dair yaxşı bir xəbərdir, müjdədir. Bu müjdənin, bu xəbərin İncil olması üçün yazılı mətn olması əsas değildi. 2-ci əsrin axırlarına kimi İncillər hələ də Matta, Mark, Luka, Yuhan adları ilə adlandırılmamışdılar. Əslində keçmiş dövrlərin birində məçhul müəlliflər tərəfindən yazılan bəzi mətnlər xeyli vaxt anonim kimi əldən-ələ dolaşırdı. Sonra 2-ci əsrin 2-ci yarısında İsanın həvarilərindən olan Matta, bir də Yuhanna adları ilə, bundan başqa məsələn məşhur bir 70-lər qrupu deyilən Markla, sonra onun, yəni Pavelin həkimi həm də dostu olan Luka ilə adları eyniləşdirildi, uyğunlaşdırıldı. O cürə də insanlara təqdim edildi. Bunu da ilk dəfə yazan, qeyd edilən ilk müəllif 180-ci illərdə yaşayan Luqdurum yepiskopu, yəni indiki Leon yepiskopu olaraq bildirilən İraniyə ustdur. Hətta tədqiqatlar nəticəsində məlum olub ki, Pavelə aid olan məktublar bugünkü 4 İncildən əvvəl yazılıb. Yəni bilirsiniz ki Mövcud olan incillər 70-100-cü illərdə yazılıb, amma Pavelə mənsub olduğu deyilən məktublar isə həmin o e, incillərdən əvvəl, hardasa 50-ci illərdə yazılıb. Həm də həmin o Pavelin məktublarında yazılı incil mətnlərinə istinad da edilməyib. Amma bu bəzilərinə təəccüblü gələ bilər, amma əslində təəccüblü deyil. Çünki Pavelin dövründə bugünkü incillər hələ yazılmamışdı. Əldə belə bir incil anlayışı yox idi. Amma dostlar maraqlıdır ki, Pavel şifahi vəz adlandırdığı incilin bir dənə olduğunu özü qeyd eləyib. Bir dənə olduğunu. Dostlar, baxın, əlimizdə mövcud olan məsələn, incilə baxanda, burada incilin Pavelin Qalatiyallara yazdığı məktub var. Həmin o məktuba gəlin indi bir yerdə baxaq. Deməli bu 1-ci fəslin 6-cı 12-ci bölümlərində olduğunu görəcəyik. Baxın, burada deyir ki, özü qeyd olunur ki, təəccüblənərəm ki, siz belə bir tezliklə Məsihin lütfü ilə sizi çağıran Allahı tərk edib fərqli bir müjdəyə dönürsünüz. Müjdə o İncil anlayışıdır. Əslində başqa bir müjdə yoxdur, amma sizi çaşdıran və Məsihin müjrəsini təhrif etmək istəyən bəzi adamlar var. Lakin hətta əgər biz yaxud göydən gələn bir mələk bizim hissə müjdələdiyimizə zidd bir şey müjdələsə, ona lənət olsun. Əvvəlzə dediyimiz kimi, indi də deyirəm. Kim sizə qəbul etdiyiniz müjdəyə zidd bir şey müjdəliyirsə, lənət olsun ona. İndi mən insanlarınmı yoxsa Allahınmı təsbihinə axtarıram? Yoxsa insanlarımı məmnun eləmək istəyirəm? Əgər mən hələ də insanları məmnun eləmək istəsəydim, Məsihin qulu olmazdım. Qardaşlar, sizə bəyan eləyirəm ki, mənim təbliğ elədiyim müjdə insan uydurması deyil. Çünki mən özüm də onu insandan almadım və ona insan tərəfindən öyrədilmədim. Ancaq İsa Məsihin vəhyi vasitəsi ilə onu aldım. Baxın, Qalatiyalılara məktub 1-ci fəslin 6-cı və 12-ci bölümlərində bunu görək. Baxın, həqiqətən Pavelə görə yeganə doğru İncil onun tərəfindən çatdırıldı. Buna görə də təkcə bir dənə İncil var. Halbuki Pavel hələ onunla eyni dövrdə başqa İncillərin olduğunu da özü deyir. Doğrusu Sizi məsəhin lütfü ilə çağırmış Allahı belə tezliklə qoyub başqa bir müjdəyə üst tutduğunuzuza məhəttl qalmışam. Dostlar, ənənəvi kilisə tarixində ən mühüm şəxsiyyət olan Pavel təkcə birinci İncil olduğunu deməsindən baxmayaraq, bugünkü yeni əhdə, yeni əhdə, yəni Novizavetdə niyə 4 İncil var? 1. Burada ağlımıza gələn məsələ nədir? İsa'dan dərhal sonraki dövrdə Paulun təbliğ elədiyindən fərqli olan İncil ya da İncilləri bildirənlər kimlər idi? Bundan başqa, həvarilər dövründən dərhal sonrakı mərhələdə İncil adlandırılan ya da sonralar İncil deyilən bir çox mətnin mövcudluğuna şahid oluruq. 2-ci əsrdə Xristian dünyasında müxtəlif İncillər var idi. Burada maraqlı bir sual ortaya çıxır. Bəs yaxşı, İsa'dan xeyli vaxt ötəndən sonra 4-üncü il hansı prinsiplərə Hansı qaydalara əsasən kanonik, yəni səhih, doğru olaraq qəbul edilir. Doğru olaraq sayılır. Məsələn, bu gün kanonik hesab edilən Matt da adlandırılan mətnin Həvari Mattanın yazdığı bildirilir, iddia edilir. Bəs apokrif, yəni səhih olmayan, doğru olmadığı qəbul edilən Petrus İncili, sonra Filippincili, həmin o incillər Həvari Petrusun yazmadığının kriteriyası nədir? Həvarə və Filipin yazmadığın kriteriyası nədir? Kanonik Yuhanla İncilinin həqiqətləri əks etdirdiyi qəbul edilir. Bəs apokrif Ebionitlər İncili var. Həmin o Ebionitlər İncilinin doğru olmayan məlumatlar olduğu nəyə görə müənnəştirilir? Səbəb nədir? Kriteriya nədir? Prinsip nədir? Dostlar, baxın, mən sizə bir maraqlı tərəfi deyim. Yəni cürbəcür müxtəlif suallar yaransa da, təəssüflər olsun ki, Bunların hamısı hal-hazırda Xristiyan dünyasında, Xristiyan ilahiyatçıları tərəfindən, Xristiyan dil xadimləri tərəfindən cavabsız qalır. Qurana görə İncil Allah tərəfindən İsa peyğəmbərə verilən, onun tərəfindən də təbliğ edilən, insanlara çatdırılan ilahi vəkdir. Qurana görə bir külliyatın İncil sayılması üçün bəzi əsaslar var, qaydalar var, prinsiplər var və bunlar da Quranda öz əksini tapmış məsələlərdir. Məsələn mən bunlara qeyd edeyim. Birinci olaraq İncil Allah tərəfindən İsa'ya göndərilməlidir. İkincisi İsa peyğəmbər həmin ona göndərilən İncili insanlara təbliğ etməlidir, çatdırmalıdır. Üçüncüsü Quranın bildirdiyi mənada və xüsusiyyətinə malik olmalıdır. Yəni bilinməlidir ki, bu insan sözü ola bilməz. Doğlar, Qur'anın ifadə etdiyi İncillə Xristiyan dünyasının İncili ya da İncilləri arasında hansı fərqlər, hansı oxşarlıqlar var? İndi istəyirəm qısa olaraq bunu qeyd edim. Baxın, bundan əvvəl bilməlik ki, Xristianlara görə İncil bir Allah tərəfindən İsa'ya verilən vəh külliyyəti deyil, bunu qəbul etmirlər. Çünki Xristianlıqda Məsih ilahi varlıq olaraq qəbul edilir. O İsa, yəni Tanrının 3 ilahi şəxsiyyətindən biridir. Yəni əslində şahsan tanrıdır. Ona görə də ona vəhyin gəlməsi qəbul edilməsi mümkün deyil. Xristianlığa görə ikinci bir səbəb də, ikinci bir məsələ də, İncili göndərən Allah deyil, onlara görə İncillər müqəddəs ruhun ilhamı ilə meydana gətirilən yazılardır, mətnlərdir, əsərlərdir. Onlar da iki havari, yəni Matta ilə Ruhannaya həmin həvarilərindən də 2 tələbəsi olaraq qəbul edilən Markla Lukaya görə yazdırılıb. Yəni onlara vəhy yolu ilə yazılıb. Yenə dostlar, Xristianlığa görə bir üçüncü səbəb də mövcud. 4 İncilin heç bir yerində, heç bir cümləsində bu İncillərdə mövcud olanların Allah tərəfindən İsa'ya göndərilən ilahi vəhylər olduğu bildirilir həm xristiyan anlayışında, həm də incil, yəni bu günkü incil müəlliflərinə görə də incillər müsəlmanlara baxışa düşdüyü mənada ilahi vəz xüsiyyəti daşımır.